Qazaxıstan-Rusiyanın tənsilindən düşməsi olduqca Azərbaycan üçün qaranlıq bir gələcək vəd edə bilərsiniz. Bu sözləri Kanal 13-ə müsahibəsində Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədri Qazaxıstanın Azərbaycanla eyni coğrafiyada yerləşməsi səbəbiylə baş verənlərdən sonra istər Xəzər dənizinin statusu məsələsində, istərsə də transnasional layihələrə görə ciddi problemlər yaşayacağımızı bildirib. Təbii ki, Qazaxıstan hadisəsi birinci növbədə digər Orta Asiya Respublikalarında bu və başqa şəkildə çox ciddi təsir edəcək, o cümlədən Türkiyə və Azərbaycanadır. Məsələn, Türkiyə ilə Qazaxıstan arasında çox ciddi iqtisadi münasibətlər var. Rusiya orada əlini qoyanda bu münasibətlər köklü. Azərbaycan, Qazaxıstan arasında çox ciddi münasibətlər var. Bu münasibətlər yenidən baxılacaq çox güman ki, və s. və s. Bu Qazaxıstan-Rusiyanın təsirinə düşməsi olduqca Azərbaycan üçün qaranlıq bir gələcək vəd edə bilərsiniz. Biz o Ərəb baharının bizə heç bir aidiyyatı yoxdur. O qlobal siyasətdən dolayısıyla bizə təsir edirdi. Müsəlman birliyi baxımında. Amma Qazaxıstan, Azərbaycan Qazaxıstanla eyni siyasi tarilkadadır. Eyni iqtisadi məkandadır. Eyni hərbi siyasi geopolitik məkandadır. Bu baxımdan burada baş verən hadisələr elə bir ki Azərbaycanda baş verir. Yəni orada baş verən hadisələr Azərbaycanda həddən artıq mənfi təsirləri olacaq. Biləsiniz. Xəzər dənizinin statusu məsələdə, Xəzərlə bağlı məsələdə, Azərbaycanın transnasional dahil həyata keçirmək istədiyi ki, orada Orta Asiyanı da istəyir, bura qoysun. O məsələlərdə çox ciddi problemlərimiz olacaq. Baxın, Jirinovski, siz Jirinovskinin gələk bütün bəyanatlarına diqqətə qolaqsa, bu Putinin strateji siyasət. Deyirdi ki, biz Cənubi Qafqazı buraxmalıyıq, Orta Asiyanın keçmiş qərb Sovet Respublikalarını təzədən Rusiyanın təsir altına salmalı. Buyur. Onun çıxışından iki həftə sonra bu başladı. Zatən elə Rus qoşunla Qarabağa gətirilməsində Jirinovski qabaqçadan demişdi, gətirdilər. Bəli. 2-3 həftə bundan da vaxtda Jirinovski dedi ki, bizə Cənubi Qafqaz etkarı lazım deyil. Bizə lazımdır Ukrayna, Belarusiya, hətta Pribaltikanı hədələdi və dedi bir də Orta Asiya. Məsələn, bu bizə kifayət edir. İndi Rusiya Orta Asiya doğru hərəkət edir. Təbii ki, qərb burada olduqca lənk hərəkət edir. Məsələn, Amerikanı mən anlaya bilmirəm. Bilirsiniz, nüvə SSR dağılanda 3 dənə nüvə dövləti meydana çıxdı. Qazaxıstan, Ukrayna, SSR. Ukrayna və Qazaxıstandan nüvə başlıqlarının ləğv edilməsi müqabilində Amerika və Avropa Qazaxıstanın təhlükəsizliyinə, suverenliyinə təminatı üzərinə götürür. O cümlədən Ukrayna. Bugün Ukraynanın da təhlükəsizliyi müstəqilliyi təhdid altında Qazaxıstandır. Nə Amerika, nə Avropa bu öhdəliyi nədənsə yaddağına salmaq istəmir. Halbuki oradakı hadisələr birinci müdaxilə etməli idi Amerika. Çünki niyə? Qazaxıstanın təhlükəsinin təminatını Amerika üzərinə götürmüşdür. Bu nüvə başlıqlarının ləğv edilməsi müqavirəndir. Ona görə də baş verən hadisələr göstərir ki, Tokayev heç də Qazaxıstan xalqın adamı deyildir. Tokayev nə görə kollektiv təhlükəsizlik müqaviləsini çağırmalı durdu? Kollektiv təhlükəsizlik müqaviləsi o zaman hər hansı bir dövlətin işinə qarışa bilər ki, nizamnaməsində həmin dövlət başqa bir dövlət tərəfindən işğala məruz qalsın. Qazaxıstana hansı dövlət hücum edib? Tokayev deyir ki, bu qüvvələrin arasında xarici dövlətlər dayanır. Qardaşım, bir var xarici dövlətin qoşunu yersin bura. Bir də var, sən deyirsən ki, bu küçəyə çıxanların arxasında xarici qüvvələr dayanır. Amma bu ixtişarçdır, bu işğal deyil ki. Kollektiv Təhlükəsizlik Şurasının nizamnaməsinə görə işğal olarsa qarışa bilər, ixtişaş olarsa yox. Bu, bunun daxili işidir. Sən buraya niyə gəlib giribsən? Deməli, oyunun hamısı göz qabağındadır.